Minimum pensiyanın artırılması Naxçıvan Muxtar Respublika üzrə ümumilikdə 4600 əmək pensiyacısına şamil ediləcək. AS Xəbər xəbər verir ki, bu barədə MİR-in Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd edək ki, Prezident İlham Əliyevin imzaladığı əhalinin sosial rifahının yaxşılaşdırılması sahəsində əlavə tədbirlər haqqında sərəncama uyğun olaraq əmək pensiyasının minimum məbləğindən aşağı məbləğdə əmək pensiyası alan bütün vətəndaşların pensiyalarının məbləği 240 manatdan 280 manata çatdırılacaq.